Vitr namazında qunut tutmağın hökmü. Cavab budur ki, bu barədə alimlər ixtilaf ediblər. Məhşur 6 görüş var. Birinci görüşdə olan alimlər deyiblər ki, ilin hər bir vaxtı vitr namazında qunut tutmaq vacibdir. Və bu görüş hənəflərin görüşüdür. Və ikinci görüşdə olan alimlər deyiblər ki, ümumiyyətlə vitr namazında qunut tutulmur. Vitr namazında qunut tutulmur. Nə Ramazanda, nə də digər aylarda. Yəni, heç bir halda vitrdə qunut tutulmur. Və bu görüş maliklərdə, yəni maliki məzhəbində daha məşhurdur. Və üçüncü görüşdə olan alimlər deyiblər ki, vitr namazında qunut tutmaq ilin hər bir vaxtı müstəhəbdir. İlin hər bir vaxtı müstəhəbdir. Bu görüş şafilərin görüşüdür. Dördüncü görüşdə olan alimlər deyiblər ki, vitirdə qunut tutulur yalnız Ramazan ayının yarısından sonra. Yəni, yarısından sonra axırına qədər. Aydındır. Və bu rəvayət olunub bu görüş, deməli, İmam Malikdən və həmçinin rivayət olunub Həmbəllərdən. Beşinci görüşdə olan alimlər deyiblər ki, qunut yalnız Ramazanda tutulur. Yəni, vitr namazında qunut yalnız Ramazan ayında tutulur və bu görüş bəzi şafilərin görüşüdür. Sonuncu görüşü, altıncı görüşdə olan alimlər deyiblər ki, vitr namazında qunut tutmaq namaz qılanın ixtiyarındadır. Vitr namazında qunut saxlamaq, yəni dua eləmək, əl açıb qunutda dua eləmək namaz qılanın ixtiyarındadır. İstəyər hər vaxt tutar, istəyər heç tutmaz. Aydındır? Yəni, seçim özündədir. Lakin, deyiblər ki, hərdən saxlasa əhsən. Yəni, hərdən qunut saxlasa daha yaxşıdır. O, bu görüş Şeyxul İslam Əbul Abbas İbn Teymiyyə Rahimallahın görüşüdür. Allahu ələm, bu görüş haqqa daha yaxındır. Deməli, racih olan görüş budur ki, Allahu ələm, vitr namazında qunut saxlamaq, yəni əlləri açıb dua eləmək, buna deyirlər qunut. Necə məşhurdur, bilirsiniz, vitr namazında qunut tutmaq. Allahu ələm, Allah daha doğrusunu bilir, səhih odur ki, bu namaz qılanın ixtiyarındadır. İstəyərsən tutarsan, bəzən tutarsan, istəyərsən tərk eləyərsən, saxlamarsan, yəni sən ixtiyar sahibisən, namaz qılan ixtiyar sahibidir. Lakin bəzən, yəni əhyanən saxlasan daha əhsən, daha yaxşıdır. Allahu ələm. İxlasla.com saytı tərəfindən təqdim olundu.